Birinci növbədə baxırıq. Bərabərliyin sol tərəfində dayanan dəyişənin adı olur. Bax, dəyişənin adı sol tərəfdir. Bərabərliyin sağ tərəfində isə dəyişənin qiyməti olur. Qəbulda, testlərdə ən çox rast gəlinən sual verilən odur ki, dəyişənin adları nələr ola bilər, nələr ola bilməz. Birinci növbədə baxırıq ki, gec gəlinənlərə də başladım, üzrlü sayın. Yazacağım, səhifəyə yerləşdirəcəm. Deməli, dəyişənin adı birinci növbədə nələr ola bilər? Həriflə başlayarıq bu şəkildə. İstər insan adları olsun, fərq etməz, nə olursa olsun, hər bir şey qoya bilərik. Bəzən olur ki, testlərdə mənə müraciət edirlər ki, mənim bu ingilis dilində bir nəsə bir addır. Bunu mən neyim ki, funksiyası, yəni ki, hesablamaya necə təsir edəcək? Məsələn, square qoyulur, kube yazılır. Bunların hesablamaya heç bir aidiyyəti yoxdur. Deyirik ki, dəyişənin adının istər deflərdə, istər də sadə hesablamalarda, dəyişənin adının hesablamaya heç bir aidiyyəti yoxdur. Ona görə istənilən bir ad qoya bilərik. Məsələn, deyirəm, Aygün qoymuşam dəyişənin adını. Bir dənə də dəyişənə qiymət verirəm. Məsələn, bir dənə də qoyum. Demək, Python əslində deyirik ki, intellektual proqram deyil. Niyə görə? O, bizim Aygün ya Nərgiz qoyduğumuzu ad olaraq tanımır. Sadəcə ona mənimsədilən qiyməti nəzərə alır. İndi desəm ki, Aygün, üzərinə gəl Nərgiz. Nərgiz, bu nəticəni verir. Deməli, Python ümumiyyətlə nə tətbiqi proqramlar, proqramlar heç biri intellektual deyil. Sadəcə elə bir simvol yığını kimi tanıyır. Gəlirik, indi hər hansı bir əlifbanın istənilən hərfindən də istifadə edə bilərik. Sonra dəyişənin adında, başlanğızda da, istər başlanğızda olsun altdan xətt, istərsə də hər hansı bir simvoldan sonra fərq etməz. Niyə görə yavaş deyirəm? Hər dəfə gələnlər qəbul edirəm, dayanım. İndi altdan xətt, məsələn, A bərabərdir 1, 4 və B altdan xətt bərabərdir yazdım. Baxın, qəbul edir ki, növbəti sətrə keçməyə icazə verdi. Deməli, testlərdə rast gəlinən dəyişənin adında altdan xəttdən istifadə edə bilərik. İndi cəmləyən zaman A, plus, B, aha, baxa. Baxın, nəticəni verdi. Sonra əsas olanlara baxaq, əvvəlcə nələrdən istifadə edə bilərik. Yenə deyirəm, bircə tərif kimi yadımızda saxlayırıq ki, dəyişən adlarında məntiqi ifadələrdən istifadə etmək olmaz. Əsas bizə bu lazımdır. Bu tərifi bir dəfə yadımızda saxladıqsa, qalanı asan olacaq. Məntiqi ifadələr hansılardır? Bilən deyək. True, false, minus, true. False. True, false. Deyirik. No. Aysa. İndi yazılışı da var. True bərabərdir 1,9 deyirəm. Görsünüz xəta verir. Ancaq gəlsən bunu, true-nu bu şəkildə testlərdə alıb getiririk. Hər birini register dəyişib böyük etdim. Baxın, qəbul edir. Sonra hər birini kiçiklə yazsam da, bəli, qəbul edər. Bu da olar. Məntiqi bir dənə tərif. Dəyişən adlarını yadınızda saxlamayın. O sizə elə bir şey beyninizdə boşuna yer tutur. Deyirik ki, dəyişən adlarında məntiqi ifadələrdə istifadə etmək olmaz. Bildik, true, false, əsas məsələ o gün qrupa kimsə göndərmişdi. Non, bilmədim hansı qrupdaydı, non ifadəsi. Bəli, böyük də yazılırsa boş dəyər, boş dəyər. Qəbul etməz. Amma kiçiklə yazsam, edir. Bəli. Yenə deyirəm, tərifi təkrar, hər dəfə təkrar edirsiniz ki, məntiqi ifadə. Məntiqi ifadələrdən sonra nə var? And. Aha. Oh. Else. Ay, sağ ol. Else. Deməli. If. Aha. If. Bax, görürsünüz ki, if. Ay, sağ ol. İndi bir də əzbərləmirik ki, hansılar ola bilər, hansılar ola bilməz. Sonra birdən kimsə deməyə göndərmişdi. Not bərabərdir. Belə bir şişə. Deməli, qəbul edə bilmədi. Əslində, bir dəqiqə qəbul edeyim. Aha, bircə tərifi yadımızda saxladıq, kifayətdir. Sonra, boşluq ümumiyyətlə ola bilməz. Məsələn, bir dənə boşluq qoyub B yazmışam, bərabərdir.
Baxın, xəta verən. Sonra əsas qarışdırıcı ifadələr nəyədə gəlir? Dəyişənin adını bildik, olmaz. Bunlar olmaz. Bəs dəyişənin adlarında nələrdən istifadə, qiymətlərində daha doğrusu, nədən istifadə etmək olar dəyişənin qiyməti? İndi bir dənə yadınızda saxlayırsınız ki, sol tərəfdə işlətdiyimi, sağda işlədə bilmirəm, sağda işlətdiyimi, solda işlədə bilmirəm. Python'a dərinləşdirsən, özünüz dərk eləyəcəksiniz. Hələ təzədir. İndi deyirəm ki, solda true, false, məntiqi ifadələri işlədə bilmirdim. Bir dənə də bir şey yadınızda saxlayırsınız ki, dəyişənə qiymət vermək nə deməkdir? Bu dəyişənin bir dəyəri olmalıdır, mənası olmalıdır, tutumu olmalıdır. Məsələn, mən deyirəm ki, A bərabərdir, böyük true yazmışam. Aha, true yazmışam. Eləmi? Bu true'nun biz bilirik ki, özünün bir müstəqil dəyəri var. Bir, bəli götürür. Bəli. Məsələn, A bərabərdir false yazmışam. Diqqətli olun. Sıfır, sıfır, aha, sıfır. Hər dəyəri var. Yəni ki, bu tanınır tərəfdən ki, oturur deyəndə nə nəzərdə tutur? A bərabərdir true. Bu da var. Şimdi baxın, A bərabərdir, o gün kimsə qurt atmışdı. And. And nədir? And-in dəyəri var, qiymət kimi. Xeyr, müəllim. Deməli, o gün kimsə qurt atdı, izah etdi, bilmədiləri dərəcədə. Düz yoxsa yox. Gördüm şəxsiyyə çox atırlar bu adla bağlı. İstədim ilk dəşə yoxdur. Deməli, biz dəyişənin qiyməti deyəndə bir, belə deyim ki, mənası, həcmi olan, dəyəri, qiyməti olan bir şey olmalıdır. Deməli, desəm ki, onsuz da sol tərəfdə, yəni qiymətin, dəyişənin qiymətində istifadə edə bilmədiyimi əksinə bu tərəfdə etdim. Amma bir şey də yadınızda saxlayırsınız ki, qiymət kimi onun nəsə bir dəyəri olmalıdır. İndi əsas məsələ, məsələn, dedim ki, kiçik turuna, kiçik turu, bərabərdir 1.45 yazmışam. Bəli, dedim kiçik hərif olsa, yalnız məntiqi ifadələrdən istifadə edə bilmirəm. Bu qəbul edər. Ancaq yazsam ki, baxın, A bərabərdir kiçik olsa, aha, xəta verdi, səbəb. Xəta verməyinin bir səbəbi var ki, biz bilirik ki, böyük nə yazdım. Aha, niyə görə xəta verər? Dedik ki, simvolları mütləq nəyədə yazmalıyıq? Dırnaqda yazmalıyıq. Dırnaq şərtində yazmalıyıq. Bəli, bəli. İndi mən bunu A bərabərdir. Dırnaqda false yazsam, qəbul edir. Qəbul edəcək. Bəli, bəli. Ona görə Python-da çox diqqətli olmalıyıq. Heç nəyi əzbərləmək olmaz. Başa düşmək lazımdır. İndi bir dənə çaşdırıcı sizə bir sual verəcəm. Bu səhifləni bağlayayım. Bax, belə bir test var. Təbii ki, qarşıda çıxacaq. Bu açılsın yeni səhifə. İndi deyirəm ki, false bərabərdir 56. Qəbul edərmi? Deyir. Deyir etməz. Çünki turu deyil. Yox, yox, diqqət edin. Edər müəllimə, edər, edər. Dedim ki, belə dəyişən. Hə, balaca nə yazanda? Düz edir, balaca nə yazanda edir. Dedik ki, dəyişənin adında nələrdən istifadə edə bilərik? Hə, yaxşı, nəyədən istifadə edə bilmədik dəyişən adında? Məntiqi ifadə edə bilmək olmaz. Böyük hərfdən pols olsa istifadə edə bilmək. Arsa, indi baxın. İndi dedim ki, bunu istifadə edə bilərəm. Amma böyük hərfdən olsa yazsam, A bərabərdir. İndi bax, A bərabərdir. Kiçik turu yazıram. Qəbul edər, etməz. Kiçik turu. Etməz, çünki dırnaqda yazmalıyım. Etməz məlumə. Çünki balaca nə yazmalıyım. Sənə dəyişən mənim sədirik. Burada turu dəyişən kimi gedirilə. İki tərifi yadınızda saxlayırsınız ki, dəyişənin qiymətinin mütləq dəyəri olmalıdır. Bəli, indi baxın, yazıram ki, C bərabərdir falsi. Baxın, qəbul edər, etməz. Etməz, müəllim. İkisində də dəyişəndir. Etməz, çıxda yazılmalıdır, dırnaq çıxda. Dırnaqda yazılmalıdır da. İndi bilirəm. İndi baxın, baxın, qəbul etdi. Necə etdi? Kim tapar o səhv orada? Səhv deyilir, əslində, diqqətsizliyizdir. Baxın, burada deyir ki, bax, indi bir dəqiqə deyəcəm. A bərabərdir 8 yazmışam. B də bərabərdir 3. A bərabərdir B desəm nə deməkdir bu? B bərabərdir. Yuxarıdakı polsun qiyməti 56-dır, yenə məlumə, onu mənim səhvlər eləm. Bəli, bəli. Deyirəm, bax, bir dənə baxın, A bərabər 5 vermişəm, B bərabərdir 3-ə. Nə deyir A, B-yə bərabərdirsə? A-nın qiyməti nə olar? O da
5 olacağım. B'de 5 olacağım. A, B yox, A'nı B'ye bərabərləmişəm. A 5'dir. A 3. A 3 olacaq. A 3 olur. İndi bura baxın. Testlərin birində var. Qəbul tiplilərdə də olur. Baxın, əgər false dəyişən adı kimidirsə, mən onu dəyişənin qiymətində istifadə edə bilərəm. Gördünüz? Deməli, Python'ı əzbərləmək olmaz, başa düşmək lazımdır. Əgər false yazdığım ifadə, bir əvvəlinki sətrə baxıram. Əgər dəyişən adı kimi istifadə edilibsə, onu dəyişənin qiymətində istifadə edə bilirəm. Diqqətli oluruq. Testlərdə də, siyahlarda bu il qəbula düşmüşdür. Qruplarıma keçmişəm. Nə vaxt dırnaqsız dəyişən adından istifadə edə bilirik, nə vaxt istifadə edə bilmirik. Deyirik ki, bir sətir əvvəl, bir neçə sətir əvvəl, əgər ona hər hansı bir qiymət mənimsədilibsə, bəli, mən onu dəyişənin qiymətində dırnaqsız istifadə edə bilirəm. İndi deyirəm ki, baxın, bağlayın bunu hər dəfə, çünki yuxarıda qiymətlər olur, qarışıq. Bir dənə də verirəm. Dəyişən adlarını təmiz öyrənək. Çünki çox vacibdir. Bəzən qəbulda uzun bir misal verir, amma dəyişənin adında bircə damı səhv verir. Biz də aparırıq, hesablayıb qoyub cavab alırıq. Axı, dəyişənin adında səhv varsa, o hesablamaz. İndi deyirəm ki, A bərabərdir. Non. Nə verər? Xəta. Aha. Deyirəm ki, non bərabərdir 4. Nə verər? Verər. Olar məlumə, olar. Qiymətə mənimsədilib də, olar. Olar da məlumə, olar. Yox, məlumə, xəta olur axı. Olur. Xəta olmur, ay məlumə. Böyük hərflə deyin axından, orada məntiqi ifadə sayılır, o dəyişəndir. Dəyişənin adında istifadə etdiyimizi qiymətdə istifadə edə bilmirik. Qiymətdə istifadə ediləni adında istifadə edə bilmirik. Əksinədir. Baxın, bir dəqiqə, deyirəm ki, A bərabərdir, dırnaqda non yazmışam. Qəbul edər, etməz. Edər, sədər tiplidir. Aha, indi yadınızda saxlayın. Əgər mən dırnaqda nonə yazsam, dəyişən adı kimi, bunu qəbul etməz. Niyə? Çünki simvolla başlayıb. Baxın, yenə loru dildə deyirsən ki, adda istifadə etdiyimi qiymətdə istifadə edə bilmirəm. Qiymətdə istifadə etdiyimi adda istifadə edə bilmirəm. Əksinə, bildiyiniz. İndi baxın, verdiyim sual nə idi? Deyirəm ki, bağlayıram bura. Əsas bunu başa düşmədirsə, bircə dəqiqə təzədən verim. Hər dəfə açıram ki, yuxarıda qarşılıq olmasın. İndi deyirəm ki, A bərabərdir. Turu. Qəbul edər, etməz? Xeyir, etməz məlum. Çünki turunun qabaqda qiyməti yoxdur. Ay, sağ ol, əla, düz deydim, qəşəng izah. Turu. Qəbul edər, etməz? Edər, dırnaq içərisində. Edər. Aha, demə, dəyəri oldu, simvol yığını oldu. Demişdim ki, dəyişənlər dırnaq içərisində girdisə, olur simvol. Funksiyalarını itirir. Aha, indi deyirəm ki, bax, dırnaqda turu deyirəm. Olmaz. Niyə? Olmaz. Çünki dırnaq var. Simvoldan başlayıb. Mənimsədilib də ona, rəqəmlə mənimsədilib ona görə. Olmuyor da. Simvoldan başlayıb. Dırnaq var, simvoldan başlayıb. Dəyişən adı. Onda belə baxırıq. Hər ikisini AB variantında versə, bunda desə ki, A bəndi hansı ifadə doğrudur? Bunda da desə, B bəndi hansı ifadə doğrudur sizcə? A bəndi. A bəndi. A doğrudur. Deməli, dəyişənin adı. Gördünüz, dəyişənin qiymətində istifadə etdiyimi, dəyişənin adında istifadə edə bilmirəm. Bildiniz? Mən dediyim nə deməkdirsə. Elə bir ki, bir-birinin əksinədir. İndi bunu qəbul etməz. Baxın, deməli, doğru bənd oldu. İndi deyirəm ki, dedim ki, bu dəyişən adı kimi olar yoxsa yox? Olar. Olmaz, deyir. Qiymət vermişsiniz. Olar mənimə. Olar, bəli, olar. Deyirəm ki, C bərabərdir falan. Olar, olmaz. Olacaq məlum, çünki yuxarıda qiymət verilib. C 9 olur. C-ni sorursa 9 alacaq. Aha. Bəli, yuxarıda qiymət verilib. Ay, sağ ol. Onda nəyə baxırıq? Biz, mən həmişə müqavirlərə deyirəm ki, biz qəbulda da hər Python işləyəndə də fərq etməz. Birinci, Python nədir? İnterpretatordur. Mahiyyəti nə deməkdir? Sətir-sətir. Sətir-sətir işləyir. Deməli, bu misala başlayanda bu, əvvəlcə neyini sona baxmır ki, birinci sətirdən başlayır işləməyə. Əvvəl belə baxır, deyir ki, false,
Biz bilirik ki, ola bilər false, kiçikdir deyə. 9 deyir, bəli, ola bilər. Keçir növbəti sətirə, görür ki, C, yeni C dəyişənlə qiymət mənimsədilib, bir əvvəlki dəyişən. Deməli, bəli, qəbul etdi, artıq bunu tanıdı ki, 9-dur. Ona görə misalı, üzünə baxan kimi cavab etməyə çalışmayın. Səbirlə başdan ayağa, qəbulda da çalışın. Proqram sizə asan gəldisə, bir dənə qiymət qoyun, mütləq yoxlayın qəbulda. Çünki sizə orada qəbulda heç vaxt asan vermirlər. Çaşdırıcı misallar olur. Qəbul asan olmur. Məntiqi misallar çox olur. İndi bağladım bunu. Keçirik başqa ifadələrə. Bir dənə dedim ki, dəyişənin adında məntiqi ifadələr olmaz. Qalan hallarda olar. İndi deyirəm ki, true. Buy, bir dəqiqə. Bu açılsın pəncərə. Aha. Aha. Nəticə nə olar? Olmaz ay müəllim, xəta verir. Məlim, xəta verir. Xəta olmaz axı. Xəta olar. Xəta olar. Niyə? Mənim məntiqi ifadədir də. Ay sağ ol. Aygün müəllimə dedi. Bir dənə tərifi yadımızda saxlayırıq ki, məntiqi ifadələrdən istifadə edə bilmirik. Bəli. Yanlış. Bəs bunu diqqətli olun. Belə yazsan, diqqətli olun ha. Bircə dəqiqə oy. Aha. Olar. Olar müəllimə. Bu da olmaz ay müəllim. Sim buldum başqa. Çünki mən dırnaqdadır. Sağ tərəfdə dırnaq olsaydı olar deyə. Bəli, belə olmaz. Dırnaq var elə. Doğrudur, doğrudur. Deməli bu da xəta verdi. Sonra bax testlərdə göndərmişdiniz mənə. Bax and bərabərdir ifadə. Olar olmaz. Olmaz, olmaz. Olmaz müəllimə. Olmaz. And çünki bərabər. Bu da məntiqi ifadədir. Bəs bu necə? Olar. Olar müəllim. And böyük hərfdən yazılıb, buna görə olar. Olar. İndi mənə qrupa göndərdiniz, testin mahiyyətini başa düşdünüz. İndi bir şey var. Bircə dənə ifadə var. Nə? Error sözü. Yadınızda saxlayın. Oy, olsun çox yazılır. Aha. Error sözü də olmaz müəllim məncə. Yox, məntiqidir ki, error. Oldu. Error. İndi baxın bir şey deyəcəm. Aha. İndi deyirəm ki A bərabərdir. Hayır, ucu verəcək. Baxın. Bağlayım. Çünki dəyişən kimi adını qoymuşam, ucu verəcək. Tanıyacaq onu bir dəqiqə. Aha. A bərabərdir. Hara getdi? Bir dəqiqə nə oldu? Aha. Deyirəm A bərabərdir. Error. Mhm. Olmaz. Niyə? Mənim qəbul eləməz axı. Çünki dırnaqsız olmalıdır. Ayısa, doğrudur, dırnaq. İndi mən dedim ki, dəyişən adında məntiqi ifadələrdən istifadə olunmaz. İndi deyirəm ki, mən dəyişənin adını continue qoyuram. Continue məntiqi deyil. Olar müəllimə bu. Olar, olar. Mən onu elə bilmirdim. Mən elə bilirdim, heç əslindən olmaz. Müəllim, mən bir testə baxmışdım. Global da olmaz, global bərabərdir. Continue bərabər, o da olmaz. Sonra bütün heç bir olmaz. Tələsmə də, tələsmə. Məlumə, bunlar funksiyalar da. Bu i̇ndi bax. Niyə olmadı? Bircə dəqiqə deyəcəm. İndi baxın, kont öyrənirik. Olmayacaq. Niyə? Bir olmaz, məlumə. Olur, olur. Olar, olur. Olur. Ay, məlumə, biz niyə saymaqdır? Kont sadəcə sayılara müraciət edir. Bir də tam ədədə müraciət edir. Yox, müəllim, düz deyirsə, o başqa. Dəyişən adı kimi deyirəm. Split. Qəbul edir. Deyirəm ki, müəllimə, qoşa nöqtə. Ay, sağ ol. Müəllimə, axırında olmayacaqdı. Müəllimə, qoşa nöqtə. Nə? Qoşa nöqtə nədir? 34-dən sonra qoşa nöqtə olsaydı. Yox, müəllimə, bunların heç biri məntiqə ifadə deyil, ona görə. Aha, split, continue, count, split, bəli, məntiqi ifadələr. Siyahıya müraciət edirik, əməli, mənim üçün. Nə, break, continue nə ilə işlədirdik? İflərlə, ətlərlə, orlarla, deməli, continue, ifadə etmək olmaz. Len yazsam, zamanla başa düşəcək, təzədir çətində. Ay, müəllim, len də siyahıya müraciət edirik. Aha. Len ilə qoymurdu. Aha. Deməli, məntiqi ifadələrinin işlərdir. Brick,
continue. Onlar if, and, or. Baxın if'i. If bərabər də 7 yazıram. Qəbul etməz. Not. Not. Bərabər də 56. Qəbul etməz. Amma dedik ki, count, split'in, learning power'in məntiqi ifadələ nə əlaqəsi? Başa düşdünüz. Məlim, biz onlarda demişdik ki, onlar tam ədəd, tam ədəddən işləmir. Aha, yox. İndi ay məlimə, bu continue buraya. Aha, məlimə. Dayanın, dayanın, bircə dəqiqə məlimə nəyə qarışdırıb? Len saymağı. Yox, mən dəyişənin qiymətində demirəm ki, çapa çıxart demirəm. Dəyişən adı verirəm. Əsli məlimə, kim idi sual verəm? Əsli məlimə idi deyirsən. Əsli məlimə. Əsli məlimə, demirəm ki, məsələn, bəli, A bərabərdir, 89 yazıb, len A desəm, bəli, siz deyəndə o. Verər, verməz. Verməz məlim. Niyə? Çünki biz yalnız sətir və siyahları sayıb indeksləyə bilərdik. Aha, bu nə oldu? A'nın qiyməti tam ədəddir. Ona görə xəta verir. Bu başqa bir şey. Mən çıxış üçün. Mən deyirəm ki, dəyişən adında nələrdən istifadə edə bilərik. Onu deyirdim. İndi bir dənə son yazıram. Nəticə nə olar? Nəticə. Olmaz mı? Non, ay məlim, burada xəta verər. Çünki böyük hərfdən yazılır. Bu bəli, non ibarət olmalıdır. Non söz verir, error. Bu çıxan ki, kim yazıb? Hə, yazıbdı ki, istifadə edə bilmədim. Niyə ekran görünmür, heç danışmasaz da? Bircə dəqiqə. Başlayaq. Deməli, bizə ortaq məktəbdə də, qəbulda da əsasən hansı tiplər lazım olur deyəndə, deyirik istifadə edirik. Int. Int. Float. Tam. Hə, adını da deyək, tam. İndi, sonra float, həqiqi, float, həqiqi, aha, float, üzürlü sən, sətir, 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 bu məntiqi, bu məntiqi, aha, sətir, siyahlardan, bəli, tapıl siyahı idi, bəli, bu məntiqi, tapıl siyahı deyil, tuple çoxluqdur, list siyahıdır. Bəli, list, list. Keçənə düşməyib. Bu il bilmirəm. Bir də məlim, kompleks. Kompleks məlim. O, yox, onlar düşmür. Onları əziyyət çəkib oxuyur. Bəli, bir də 5 dənəsi deyilmiş. Bul, bul. Bəli, qəbul edə bul. Bul, məntiqi. Bir də impatda məlimə. Nə? Input çağırış. Input deyil. O, kompüterdən. Kompüterdən daxil etdiyimiz... Elə bu 5 tipdən nə məncə? Yox, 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 o tip deyil ki. Deyir ki, input klaviyaturadan daxil ediləni sətir tipli qəbul edir. O başqa bir şeydir. Input, bəli, daxil etmək üçündür. Yox, yox, o tip... Hə, mən bir də ümumi soruşursunuz, Hə, hə, yox, deyirik ki, bizə qəbulda əsas dedik dictionary, lüğətlər var, tupul, çoxluqlar var, kompleks ədədlər var. Bunlar bizə lazım deyil. Qoyuruq bir kənara. Hələ ki, düşmür qəbula. Çünki orta məktəbdə başqa istifadə olunmur. İndi birinci növbədə biz nəyi bilməliyik? Deməliyik ki, intlər nələr daxildir? İntlər hansılardır? Tam ədədlər. Bölməndə tam olan idi. Sıfırın özü, sıfırın özü. Bəli, integral. Müsbət ədədlər. Bunlar. Həqiqi ədədlər. Həqiqi Bəli, sətir tiplilər. Bir naxta məlim. Aha. Ya iki dırnaq ya da bir dırnaq. Dırnaq arasında biz məsəl üçün söz də yaza bilərik. Aha. Məntiqi ifadə də yaza bilərik. Aha. Bəli, bəli. Məntiqi də yaza bilərik. Siyahlar. Düz mörtədə. Elementlərin nələr ola bilər? Deyirik ki, elementlərin... Hərif, rəqəm. Məlim, tam ola bilər, həqiqə ola bilər, səhv ola bilər. Ay, sağ ol. Məntiq ola bilər. Çoxluq ola bilər. Ay, sağ ol. Bul da ola bilər, niyə olmur ki? Məntiq ola bilər. Bəli, olar, olar. Turu da yazılır. Ola bilər, ay, məntiq də ola bilər. Qəbulun məşhur sualı, turu. İndi öyrədəcəm olada. 1.7. Siyahının elementləri nə ilə ayrılır? Necə bilirik bu siyahının elementidir? Bir elementlə ayrılan hər bir element siyahının bir elementi sayılır. Təkcə A yaza bilərəm siyahının elementi olaraq.
Yox, müəllimə, dəyişən yaza bilmərik. Dırnaqdan, dəyişən yaza bilmərik. Əvvəlcədən qiyməti varsa ona müraciət eləyə bilər, bəli. Dırnaqda yaza bilər, yaza bilər. Hələ, qəşək. Doğru, tam doğru. Qəbul sualların hazırsız. True. Əsli müəllimə, bax yenə deyirəm, ha, yerli olmağımla olmamamda fərq olmur. Ha. Demə, ha, demə, demə haralsan. Sakın tuşlarım. Aha, davam eləyə. İndi əsas məsələ bax, tələsməyin, qəbulun heç kim deməsin. Bircə dəqiqə bilməyənlərə belə başa salaq. Qəbulun ən məşhur sualları, bir var tipin çevrilmələri, bir də var tipi tapmaq. Necə edirik? Əvvəlcə tipi tapaq, sonra çevirək. Deməli, mən ora yazmışam, bilməyənlər də oradan baxacaq, sonra onu istəsə skrin eləyib istifadə edə bilərsiniz. Gəlirik, birinci növbədə qəbulun ən məşhur sualı A bərabərdir, sıfırdır. Oy, o yazdım, sıfırdır. Soruşuram tipini, diqqətli olun. Qəbulun məşhur sualları. Həmdim. Aha. Tipi müəllim hint. Tipi hint verir. Aha. Hint verir. Bu da soruşsan da fold verir. Ay, sağ ol. Deməli, qəbulda hamı sıfırı görür, gedir false yazır. False-u niyə yazarıq? Axı, məndən tipini soruşur. Deyir, bu kimisə deyəndə deyirlər, onun xasiyyəti nədir, onun xüsusiyyəti nədir? Burada da soruşur ki, anı. Nədir tipi? Deyirəm ki, sıfır. Burada var. Sıfır nəyin oldu? Tam ədədlərin içində oldu. İndi deyirəm. Hələ ki, sonra tip devrimlərinə keçəcək. A bərabərdir bir yazmışam. Tipini soruşuram. Kim turu deyər bu? Nə vaxt turu deyərik? Məlim, orada bu yazsa deyərik. Bu yazanda turu deyə bilərik. Aysa, kimdir onu deyən? Günsək. Mən qruplarım qışqırır. Yaxşıdır. İndi gəlirik, tələsmirik. Deyirəm ki, A bərabərdir, dırnaqda 45. Axı, tam ədətdir. Necə sətir deyim ona? Niyə görə sətir dediniz? Dırnaqda 45. Dırnaqda 45. Sağ ol. Dəyişənlər, əməllər, ədədlər dırnağa düşdüsə. Dırnağa düşdə qiyməti itirdi. Aha. İndi belə davam etmək istəyirsinizsə, bu günlərim çoxlu da dərsi biraz da. İcazə verəsiniz 40 dəqiqə bitəndən sonra mən onu yaddaşa verim. Yenidən 10 dəqiqədən sonra link göndərim. Dağılmazsınız. Olar, bəli, olar. İndi gəlirik. Tip A deyirəm. Oldu, sətiri, sətir tipli. İndi baxırıq burada üçüncü sətirə ki, dırnaqda olan bütün ifadələr hamısı oldu sətir tipli. Sonra gəlirəm, A bərabərdir dırnaqda. Mənim orada klas yazıdır. Sətir, klas nə demək? Klas sətir tiplidir, dırnaqda. Klas. Sinifidir da, yəni sinifi, hansı sinifə aiddir? Classroom, ingilisində demirik, classroom, sinif demirik. Sinif otağı, bəli. Sətir sinifinə aiddir. Tam sinifinə aid. Bizə orada klasla bağlı heç bir problem olmayacaq. Heç bəzən qəbulda o klası da görürük. Bizə tipi lazımdır. Aha, indi deyirəm ki, dırnaqda 5-13-dür. Nəticə? Sətir. Aha. Onlar mən sətir sayılacaq, sətir. Sətir. Bəli, qəbulun ən əsas sualları. Bəli. İndi çevirək tip çevrilmələrinə. Tip çevrilmələrinə. Əsas məsələ. Bunlar düşür ki. Bəli, əsas səviyyədə düşür mütləq. Əsası budur, bazası, əlifbası bunlardır. Bunları bilməsən Python necə hesablamalar işləyəcəksən. İndi gəlir. Bilməyən belə sadə şeylər salarlar olar. Sadə deyil. Qəbulda A bərabərdə sıfırda tipinlə məntiqi tipə çevirəndə qarışdıranlar olur. İndi bax, A bərabərdə sıfırda. Oradan başlayır ki, Hasan da eləyir ki, heç bilmir işlə. Bəli, bul A deyil. Bəli, bu false verəcək. Niyə görə? Çünki mənim sıfırın qiyməti Bəli, deyirik ki, yadımızda saxlayırıq. Qəbulda, bax, belə tip sual verəndə, lap heç qəbul olmasa, o qədər qəbulun adını çəkdim. Lap uşaqlara məktəbdə öyrədəndə. A bərabərdə sıfır. Hamı bunu görəndə ya gedib int yazır, deyir ki, sıfır tam əzətdir. Axı, səndən tipini soruşmur, deyir ki, bul, məntiqi tipə çevir. Elə bir yaxşı adamı çevirirsən, pis olur. Bax, o xəsiyyət kimi bir şeydir. Bul A deyəndə sıfır false-u verir. Deməli, bir dənə qaydanı yadımızda saxlayırıq ki, aha, demişdim ki, lazım gəndə qaydalara əzbərləyəcək. Deyin görə, mənfi 12-nin tipi nədir? İntegir. Bəs desəm ki, bul A. Məlumə, turu.
turu. Turu vereceğim Melim. Ben bir tane sıfır fals vereceğim. Allah Allah turu verir. Al Ferin size. Kim diye on diye. Süper verdim. Ben de ben kıskanır. Kim senin Melim'e de. O maşallah kurumda aktifte. İndi. Yüz haline bulunur. Bak o imkan verin hapislere de izah edeyim. Bunlar Melim'e ilgi çıktı. Aha. Göstersin Melim. Beni gelecek olan grupuna. Ha özüz bir sesi keseceğim ha, keseceğim. Yerli yerlemeyin. İndi gelirik. Bak bazı yerliler var hiç sesini çıkartmıyor burada. Ben görürüm, adlarını görürüm, seslerini çıkartmıyorlar. Ha görsünüz yerli var Sakin biraz yavaş edin, koy bilmeyenlere de başa salam. Melim grupta benden başka bir öğretmenli var orada. Ne bileyim dersi yazdıram. Ben prost deyirəm ki ya yeri sizdir səsinizi möhkəm çıxartmayın da. Yerirə elə yerim var ki bax səsləri çıxmır burada. Aha, indi davam eləyirik. Bax gəlirik yenə qəbulda verilən növlərə baxırıq. Bax birinci növbədə. Bax belə bir kiçik misal versə eləmi? Deyirik tipini soruşur. Götürürük cavablardan nəyi? İnti götürürük. Amma məntiqi tipə çevir desə nəyi götürürük? Anı məntiqi turu. Niyə görə dedik ki, bir qaydan yadımızda saxlayırıq ki, yalnız sıfırı məntiqi tipə çevirəndə false verir. Qalan bütün hallar true verir. Bəzən biz qayda əzbərləməliyik ki, bütün misallar yadda saxlamağa ehtiyac olmasın. Belə deyək, 4-14. Aha. Float. Yo, buldusa true. Yəni turu. Niyə məntiqi tipə çevirəndə? Aha. İndi deyirəm ki, A bərabərdir. Mənfi 2, 10'da 1. Tələsməyin. Odur. Aha, dedik, bir də tərifi kimsə təkrar edirəm. Tərif necə idi? Deməli, bütün misalları əzbərləmirik. Bir dənə qayda əzbərləyirik ki, yalnız sıfırdan başqa bütün ədəd tiplərini, bəli, ədəd tiplərini çevirəndə edir turu. Doğrudur. Davam edirik. İndi keçək bəlkə baxın vaxt nə qədərdir? Qutarmayıbsa. Aha 5 dəqiqə var. Ona tanış işləyək. Aha indi əsas məsələyə keçirik. Bəs sətir tiplini çevirəndə nə edirik? Sətir tipli 45-də tam ədədə çevirmək istəyirəm. Amma tərifi deyin görüm. Müdavimlər, ekranı görürsünüz? Tərif necə idi? Bəli. Deyildi. İlk tırnağa düşürür. Özünə rast gəlmədisə, özünə rast gəlmədisə çevirmir. Aha, indi davam edək. Azacıq qalıb. İndi deyirik ki, belə bir qayda var. Məndə deyirsən, internetlə bağlı Zoom getdi, gəldi. Deyirik ki, Məlimə. Bu tür deyil idi. O ilk tırnağa düşən zaman özünə rast gəldisə götürürük. Özünə rast gəlmədisə götürmürük. Xəta deyil. İndi deyirik ki, intin bir dənə özünə xas xüsusiyyəti var. Deməli, ilk tırnağı açanda həmin o tırnağın içərisində özü kimi tam tipi gördüsə qəbul edər. Bəli. Amma ancaq məlimə xəta verəcək. Onu xəta verir. Bəli, bu qəbulun bu ilki suallarında. Bu ilki qəbul suallarında. İlki müəllim həqiqət gördü orada. Bəli, bir dənə tərif yadımızda saxlayırıq. İnt dırnağa çıxan özünə rast gəldisə qəbul edir. Əks halda xəta. Bəs fluata... Ancaq fluata, fluata ancaq tərsinədir. Fluata özünə rast gəldisə də götürür, özünə rast gəlmədisə də çevirir. Bəli, bəli. İfadə rast gəlmədisə də axırda bir dənə sıfır atırdı. Məsələn, tam tipli olanda, 45 olanda, 45 də sıfır olurdu. Aha, doğru. İndi gəlirik. Deyirəm ki, fluata, nəticə? 5.3. 45.3. Özü çıxır. Qəbul edərmi? Bəli. Bəli. Bax, deyirsiniz ki, qəbula belə asan suallar düşər. Bu ilin qəbul suallarındandır. İndi gəlirik. Bəs desəm ki... Mən o bizim şansımızdan indi oradaydı. Aha, bircə de. Niyə elə deyirsiniz? Bəndən sonra hər şey asandı. Mənə deyəni asan düşdü. Alın. İşləyin görüm. 45, 45. 45. Niyə xəta verir? 45 xəyam olur mənim. Mənim çünki dırnaq yoxdur. Dırnaqda yazılmayayım. Aha, deyirik ki, int neyinir? İnt tam deməkdir, tam hissəsi. Görürəm ki, həqiqidir. Bu ifadə həqiqidir. Həqiqi hissənin tamını götürəndə nəyə olur? Bu tam və kəsir hissəli nöqtə ilə ayrılır. Tam hissəmiz budur, kəsir hissə isə buradır. Demə, tam hissəni soruşsa 45, bəs fluat hadisə?
Çoklar. 45 dakika olur müəllimə. Tamla götürməli çünki. Bəs A bərabər də eləcə 45 yazmışam. Deyirəm flat. Flatda müəllim 0.0. Aha, deyirəm müəllim. Tamı həqiqiyə çevirmək üçün həmin o tamın sonuna bir kəsr hissə əlavə etmək lazımdır. Onu da dəyərdə dəyişiklik olmasın deyə nöqtə sıfırla əvəz edə bilərəm. Bəli. Davam edirəm. Doğru, tam doğru. Baxım gör vaxta. Sizin ekranda göstərir vaxta nə qədər var. A bərabər deyirəm 23.7. Tələsməyin, qoy yazım hamı baxsın. Deyirəm ki, qəbul sualı tipi. Plat. Axırda mən tutarlar ki, bu qəbul sualı. Yəni ümumiyyətlə deyirəm ki, qəbul tiplilər sinif kitabı belə olur. Ya deyəcək və qəbulu hardan bilirsən? Ağızdan eşitlərim də. Eşitlər müəllim. İlk tipli elədik, sonra da həqiqət tipli elədik. Çünki ay müəllim, bir tərəfə tərzən içindəki gözün bircə dəqiqə Səadət müəllimə var burada. Zəhmət olmasa izah eləsin Səadət müəllimə. Müəllimə, birinci mötərzənin içərisində eləyirik. 23.7-nin tam tipliyə çeviririk, 23 alırıq. Bəli. Sonra da həqiqi tipliyə 23.0 əlavə edirik. Bəli, mötərzənin içində 23 oldu. Bir dənə də çöldən flat olduğu üçün. Bəli, 23 dəyəri dəyişə bilməz, nöqtə 0 əlavə etdi. Aha. Doğru, indi birini də yazıram. Aha, digərlərindən. Təranə müəllimə. Mənim...